Müddətində davam edən təmirdə maraqlı burasındadır ki, Muxtar Respublikanın özündə istehsal olunan tikinti materiallarından istifadə olunub. Səməd Canbaxşıyev, Rəşad Əhbərov, Lider TV, Naxçıvan. Bakıda yeni klinika fəaliyyətə başlayıb. Müəssisədə vətəndaşların müayinəsi və müalicəsi üçün hər cür şərait yaradılıb. Azərbaycanda ilk Rusiya klinikasının açılışı oldu. Dobromed tip klinikası Rusiyada fəaliyyət göstərdiyi 15 ildə böyük uğurlara imza atıb. Bu uğurların Bakıda da təkrar olunacağına şübhə yoxdur. Çünki tip müəssisəsi Bakıda da peşəkar mütəxəssisləri özünə cəlb edib. Ümid edirəm ki, yeni klinika Azərbaycan həkimlərinin əsaslandığı humanitar prinsiplərlə işləyəcək. Bu, çünki inkişaf etmiş tibb elmi üçün əsas prioritet məsələ qadın və uşaq sağlamlığı, həmçinin bütün dünyada əsas problem kimi qalan qan azlığı, reanimasiya prosesləridir ki, biz də çalışırıq bunları yüksək şəkildə həyata keçirək. Buraya Rusiyadan tibb mütəxəssisləri də cəlb edilib. Bundan sonra da daha çox kadrların cəlb olunmasına ümid edirik. Klinikaya 12 tibb elmləri doktoru, professor və 25 tibb elmləri namizədi cəlb olunub. Tibbin bütün yeniliklərini yüksək səviyyədə tətbiq etmək əzmində olan klinika ən müasir standartlara cavab verir. Dobromeddə yüksək standartlara uyğun laborator diaqnostika, ginekologiya, urologiya, kardiologiya, ümumi cərrahiyyə, ultrasəs müayinəsi, rentgen müayinəsi, gastroenterologiya, otorinolaringologiya, eyni zamanda kompüter tomografiyası kabinetləri var. Klinika Azərbaycan vətəndaşlarının sağlamlığının keşiyində durmaq əzmindədir. Odur ki, heç düşünmədən sağlamlığınızı Dobromeddə etibar edə bilərsiniz. Səda əməkdaşlarının əsas